Amma salamu aleykum dostlar, sizlə Zoni və bu günləri bu videonu çəkməkdə səbəbim odur ki, Telegramda bir çox adam mənə yazırdı ki, bəs Zepsi qaytar YouTube'a, xahiş edirəm, deyin ki, Zepsi gəlsin. Bir neçəsindən telefon danışıqları olubdur. Yəni bilirsiniz ki, mən sadə bir blogeram, çalışıb insanlarla ünsiyyət saxlayıram, hər birin telefonunu götürürəm, söhbət aparam. Bir çoxu mənə deyirdi ki, Zepsi denən gəlsin, qayıtsın, düzdür. Komentlərdə oxuyurdum, dəhşət çox adam yazırdı ki, Zepsi qayıt, qayıt. Orada 2-3 nəfər bundan olsa da o heç o həmişə olmalıdır. Yəni belə insanlar olmalıdır. Bu mütləqdir, başa düşsən. Bunlar olmasa həyat davam edə bilməz. TikTokda mənim bir video qabağıma çıxdı. Mənə dostum atdı, biz ki, Rusiyadan girmək olmur TikToka. Deməli, mənə göndərdi, 2-3 milyon baxışı var, 100 neçə min like var. Heç Zepsin YouTube kanalında elə bir baxışı olmayıb, düzdür. Çünki bu TikTokdur, istəsən də istəməsən də bu sən qabağa çıxacaq. Deməli, bu gündə videomuzun başlığından gördüyünüz kimi bu da son 2 açıqlama. Bu videonu çəkmədə səbəbim o idi ki, bir çoxunuz Telegramda mənə yazanda Zepsi qaytar, mən cavab verirdim ki, Zepsi qaytarmaq mümkün deyil. Bəli, bu mümkün deyil. Amma mən ortada varamsa, bəlkə mümkün var bu. Çünki mən Zepsin babası qardaşı olsam da, aramızda hörmət var da, qardaşıq da, başa düşsən. Yəni, bir-birimizə qoyu baş etmişə vaxtında. Necə bu videonu çəkməkdə necə qərar verdim, onu deyim sizə. Bayaq oturmuşdum, kompüter oynayırdım, Counter-Strike, sonra dönər yeyirdim, hələ bir dənə də çörək burada dönərin. Bu yaşı biber var, zim biberlə. Amma bir dənə qarnım ağrıyırdı, dedim, oy, belə, vse də, yəni, belə, nasmir, tam yuxudan duracaq. Getdim tualetə ilə, telefonda oturmuşdum, gördüm, yenə Zepsin videosu qabağıma çıxdı, dedim, bu kimdir, belə, sonra yadıma düşdü, mənim böyük qardaşımdır. Dedim, belə, video çəkməliyəm, vse, açıqlama verməliyəm. Bilirəm, indi deyirsiniz ki, soxum sən gəzəli, bayaqda nə danışdın sən burada? Biraz ciddi o da, neysə də, uzatmayacağım. Deməli, yəni istəyirəm ki, son videom biraz pozitiv olsun. Çünki videonun adından başa düşdü siz yəqin ki, və bunun eləməkdə məqsədim yenə də Zepsin dediyi kimi, hansı ki, bəzi özünə hörmət qoymayan insanlara reklamlar gedirdi, belə mənasız-mənasız insanlar, hansı ki, bizim yanımızda onlar heç kimdir. Onlara mədəni şəkildə reklamlar gedirdi, hansı ki, nə bilim, ama belə, yəni, lisenziyonda, Azərbaycanda lisenziyası verilmiş işlərdən reklam gedirdi, bizə gələndə yox. Biz düzdür, Zepsinə dediyi kimi, çox sağ olsun Aurora şirkəti, bizə çox böyük dəstək olubdu, həqiqətdən, mənim qardaşım da içərdən çıxandan sonra belə qardaşımın maaşını verməyə davam edirdilər. Düz qardaşım içərdə onu vermədi, neysə, qardaşım çıxandan da sonra pulunu verdilər. Sonra dedilər ki, biraz problem var, alınmayacaq işləmək və bu bəllidir də, yəni, niyə də başa düşürsən, niyə bizi götürmürlər? Çünki biz sözümüzü deyən oğlanıq, başa düşürsən, biz söz yemirik, biz nəsə olanda cavabını vermişik vaxtında, ona görə də bizdə belədir, yaşayış, neysə, uzatmayacaq. Deməli, mən də çox uzatmayacam, mən də bir neçə şey danışım, sizə də yəqin ki, marağı gələcək, marağı gəlməsə də ki, belə mən bir yerimə ki, deməli, rahat oturum, belə. Ha, deməli, mən də Zeus kimi normal reklamlar almamışım. Düzdür, bəzi reklamlar olubdur. Nə bilim, Bergdi, Fuldu, elə şeylər olubdur. Mən də reklam almışam. Amma mən sonradan öyrənmişəm ki, bəzilərinə normal pul verilib, mənə yox. Mən də demişəm, işləməyəcəm, qəpik quruşu işləməyə mənası yoxdur. Bir də onu deyim, bilirsiniz, biz 15 ildən çox MMA ilə məşğul iduq, hansı ki Mixed Marty Awards deyilir də, yəni Mixed Marty Awards seçi yox idi dünyada, onda əlbəyaxı döyüş nəvi, pankrasiyon və free fighting var idi. Biz ondan məşğul iduq, hansı ki idman zalları yox idi, məktəb idman zallarında keçirilirdi, taxtanın üstündə biz qaldırıb çırpırdı var, göt başa vurduq. Sonra qalxdıq, bəzi şeylərdə uduzdurdu var, bəzi şeylərdə yıxmağa çalışdı var, biz məşhur olandan sonra bizi qabağa vermək əvəzinə arxaya çəkdilər, dedilər, nazat qaqaş, dengri, şahit, füsyo. Rusların belə bir sözü var. Elə şeylərdən sonra biz idmanın başını bıraxdıq, bizim məşq yoldaşlarımız başladı var, belə, qaqaş, gəlin məşqi bizə edin, bunlar boş şeydir, hamısı paxıllıqdan da. Amma indi mən eşidirəm, o sizin dediyiniz, ola bu MMA-şnikdir, MMA-şnik dediyiniz insanlar onun bunun götünə görür, özünü reklam elətdir. Amma biz elə həmən kimi yerimizdə qalmışıq. Deməli, bu videonu da çəkməkdə məqsədim odur ki, Zepsin son videosu kimi mən də bir dənə qəşəb video çəkim.
Zevs'le de danışmıştım bu videonu çekmeyle. Dedi çek. Bu çekilir qırağı. Belə deyim sizə. Ha, Zevs de dedi ki, bəs çək geçsin, çək geçsin ucu qutaraq bundan. Mən dedim ki, yaxşı Zevs de, böyük qardaşımdır. Onu da sözündən çıxmaq istəmədim. Amma son videomda dedim, biraz uzun olsun, biraz söhbət edək, biraz maraqlı söhbətlər edək. Prosta maraqlı söhbət hiç ağıma gəlmir ucu. Çünki saat 4-ün yarısıdır, ucu yatma vaxtımdır. Yuxum gəlir, yəqin gözlərimdən görürsünüz ucu. Gözlərimə çox elə diqqətlə baxmayın. Neysə, belə bir şey deyim. Bu da sizin üçün olsun. Bu da son 2. Bəli. Artıq yeni kadrlar gəlsin. Yeni uşaqlar gəlsin. İnkişaf eləsin. Biz ucu olmayacaq. Hansı ki, bəzi insanlar hələ davam edirlər. Hələ biri durub orada video çəkir. Yəqin tanırsınız, Roche Wife deyən. Durub video çəkir ki, nə bilim, bunun qohumları. Qohumlar məni ortaya soxubsa, niyə? Deyir, bunun qohumları, nə bilim, məşhur iş adamlarıdır. Yəni, bunun danışmanın nə mənası? Bilmirəm, bu xayb tutmaqdan bilə başqa nə bilir. Ancaq ki, qurma qurma videoları çəkir, özün qabağı verir. Roşiyan yadımdan çıxartmadı, başa düşsən. Yəni, bir dəfə Roşma dedim ki, bir dənə döyüş videosu çəkir. Mən də dedim ki, gedişindən məşğul, əsəbimi pozmuşdu. Bunun qabırqasını elə bir dənə yumruq atmışdım, çatlamışdım, eynəmişdim, 3 gün duramırdı krabatdan. Geyib mələ slim kazad eləmiş, ya qabırqam çatdı, puluna da. Neyse, çox uzatmayacağım. Çox sağ olun ki, indiyənə kimi bizi izlədiniz. Hansı ki, baxmayaraq ki, mən YouTube-a elə ciddi yanaşmırdım. Öpürəm sizi, indiyənə kimi məni izlədinizsə, mənə dəstək verdinizsə. Nə deyim, daha ucu, mən çox uzatmaq xoşlamıram, mikrofon niyə sönüb mənə çatmıyor. Gör, vid verirdim burada bile. Bilirəm, bir çox vız ucu mənim cavabımı gözləyirsiniz ki, bəs Sony, sən də gedirsən, eləmə də bunu. Çünki dəhşət çox adam Zevsə yazırdı ki, getmə, nə bilim, nə, xahiş edirdir. Çünki bir çoxusu Zevslə böyüyübdür. Bu həqiqət deyən, nə qədər də dansaz da bile bu elə deyən, başqa cür söhbət olamaz bu. Düzdür, belə bicbağlar da olur, yəni göz burada ekranda, belə bunlardan olur, o həmişə olur ha. Bunlar şey deyil, o hater deyil, siz hater deyil. Hater odur ki, deyil beş, mənə səndən xoşum gəlmir. Biri də var bundan da başa düşsən, bunun böyüyündən. Nəysə, bir çoxusu da xayb tutdu, dediyim kimi, bu Roşdu. Roşun, Roş burada baxsansa, sənə də salam aleykum, qabırxan necədir? Kim də mənim Telegramım yoxdursa, yəni aşağıda videonun altında mənim Telegramım var. Girib abunə ola bilərsiniz, mən Dubai'de istirahatdə idim. İndi belə bir yer tutmuşam sizin üçün ki, canlı yayım edeyim, amma görürəm ki, yox, dəyməz. Dəyməz. Neyse, çox uzatmayacağım, biz kimi uzatmağı sevmirəm. Demək istəyirəm ki, buradan, yəni, bu da son 2 eləyək. Həqiqə, bu da son 2 eləyək. Çünki bir çox adam da mənə komment yazadı, Zevsi qaytar, Zevsi qaytar. Zevsi qaytar, azı qaytar məcğu bilinmir, çünki mümkün də deyil. Bunu demək istəyirəm ki, yəni mən də ucu YouTube-u buraxma fikrində idim. Və fikirləşirəm ki, ucu son qoymaq lazımdır deyərdim, amma son qoymayacağım. Bundan belə Johnny'nin əsl üzünü görəcəksiniz, hansı ki, Johnny bütün videolarında demək var ki, rola girirdi ki, sizin üçün maraqlı olsun. Amma bundan sonra bizim konseptimiz dəyişdi. Bundan sonra tək əyləncəli yox, əyləncəli, maraqlı, qırğınlı videolarla gələcək. Ona görə də, qədər kim kanalımıza abunə olmayıbsa, indidən kanala abunə olsun. Olmursuzsa da ki, belə mənim bir yerimə ki. Nəysə, mən çalışacağım ki, Zevsi qaytarım. Əlimdən gələn hər bir şey edəcəm. Çünki o olmasa, YouTube da yoxdur. Neysə, bir çox bloggerlər də, hansı ki, Zevs bu videonu paylaşandan sonra çox belə başını yaxdınız, biraz yaxmayın. Buralardayam. Neysə, yeni bir update ilə Johnny kanalını izləməyi yaddan çıxartmayın. Kanala abunə olun, videoya like qoyun. Bir də ki, bilmirəm, bilə, Dubai'dan sonra belə simpatik oldum, nədirsə uğraş, konkret dəyişirmişəm, bilə. Uğraş, öpürəm də sizi, özünüzə yaxşı baxın. Gözlüyün yeni video var mı? Partda da azıq qəqəş. Öpürəm. Gözlüyün bir dənə bazı düşkü, pis yana gözlüyün. Bora çatam, bora gözlüyün.